bədəninə toxunduqca kədərlənirəm. Kədərlənirəm ki, bu gözəllik bir gün həyatda olmayacaq. Öləcəyəmsə, bu gözəlliyin yerini Tanrıdan soruşmaq üçün öləcəyəm. Tanrıya, insanı palçıqdan, sevgini ayrılıqdan, ayrılığı ölümdən yaratmış bu tanrısıza sübut etmək istəyirəm ki, səni tapmaqdan ötürü, yuxa çıxmaqdan belə qorxmuram. Yaşayıb səni itirməkdənsə, ölüb səni tapmaqdır sevgi mənim üçün. Mən Tanrının yox, sənin yoxluğunun ateistiyəm. Gözlərim bütün qadınların gözlərinin müəlliməsi idi. İnsana necə baxmağı öyrədirdi. Əllərin uzaqlaşmaq dərsi keçirdi. Çünki biz insanlardan uzaqlaşa-uzaqlaşa yaxınlaşmışdıq bir-birimizə. Səni hamını itirdiyim yerdə tapmışdım, doktor. Bundan sonra başqasını sevsən də sevinəcəyəm. Biləcəyəm ki, o da mənəm. Amma sən bu boyda gözləri necə, kimin arxasında gizlənəcəksən? Hardan tapacaqsan o nəhəngi? Danışdıqca ağlamağım gəlir. Ağladıqca susmağım. Sustuqca yuxa çıxmağım gəlir. Bax, yenə də ağrıyıram. Saatımın əqrəbi sol qolumu sancıb. Zamanın zəhərini qatıb qanıma. Bir insan ört üstümə. Tənhalıqdan üşüyürəm. Bax, əl çatmaz ağacların başında mürgüləyən küləklər əsməyə başladı yenə. Gecənin qaranlığından ağ appaq qar yağdı. Üşüdü və göllər yenə sübut etdi ki, sevəndə qaranlıq da ağ appaqdır. Doktor, hər qadın Həvvanın uzaq qohumudur. Hər kişi Adəmin yaxın dostudur. Alma ağacı görəndə iyrənirəm. Çünki bu ağacın əcdadı qadının cənnətdə yediyi, qadağan olmuş meyvənin mədəsində gətirmiş toxumudur. Gülü ağacı olmaq arzusu soldurur. Bizi tanır olmaq iddiası öldürür. Ağaclar Tanrının özünə bağışladığı nəhəng güllərdir. Vaxt vardı, ümitsizliyim də mənə yaşamaq üçün ümid verərdi. Doktor, geri dönmək, yenidən gil, palçıq olmaq istəmirəm. Mənə elə sev ki, yenidən palçıq yox, bir yolluq yox olum. Aç qolundakı saatı, doktor, gözəlliyini zamana qısqanıram. Biz ayrı-ayrılıqda o qədər xoşbəxtik ki, bir yerdə olanda daha da bədbəxt olmaq istəyirik. Doktor, məni unutsan elə unut ki, səndən sonra heç kimi yadına düşməyib.